Deməli, 92 nömrəli sual. Sualımız nədir? Sonunda 5 rəqəmi əvvələ keçirsələr, 3 dəfə böyüyə bilər ədədlərdən ən kiçiyini müəyyən edin. Bu ədədin sonuna 2-ci və 4-cü rəqəmlərin cəmi neçədir? Bu sual 2025-ci ildə qəbul edilmiş sual nömrəsidir. Deməli, yoldaşlar, bu sualda biraz çatışmazlıq nədir? Çatışmazlıq olur ki, burada ən kiçik yazmanın heç bir mənası yoxdur. Zaten bu şərti öyrəyən bir dənə ədəd var. Bu necə yazacaq? Sondan soruşur bizdə. Deməli, amma ədədin neçə rəqəmli olduğunu bilmirik. Bəzən tələbələr bunu onluq qruplara ayırmanla, açmanla yazmaya çalışırlar, amma bunu biz belə yazmayacağıq. Deyək ki, bir neçə rəqəmlisi bir ədədimiz var. A, B, C, D və sonunda 5-dir. Və əvvəldə də nöqtələr qoyuram, bu ədədin neçə rəqəmli olduğunu bilmirəm. Və bizə deyir ki, bu ədədin sonunda olan 5 rəqəmi ədədin əvvəlinə keçirdikdə, yəni 5 nöqtə A, B, C, D yazdıqda, bu əvvəlki ədəd neçə dəfə böyüyür? 3 dəfə böyüyür. Yəni mən əvvəlki ədədi 3-ə vurmaqla nə edə bilərəm? Bu aşağıdakı ədədə bax bilərəm. Məsələn, artıq bundan sonra adi bildiyimiz vurma qaydasını tətbiq edərək bu suala əldə edə bilərik. 5 üstün neçə edir? 15. Deməli, D-imiz 5-dir. 5 yazıram, yadda 1. Yuxarıdakı D-nin yerinə o zaman 5 yazılır. 5 üstün 15, yadda da 1 olur 16. 6 yazırıq, yeni yadda 1. Deməli, C-imiz 6-dır. 6 üstün 18, yadda da 1 oldu 19. Yine yadda 1 qalır. B-imiz deməli 9-dur. 9 üçün 27, yadda da 1 olur neçə? 28. 8 yazılır. Bura deməli yadda qaldı 2. Və bu minvalla ədədin istənilən bir rəqəmlərində tapa bilərsiniz. Bizdə sualın şərtini soruşur. İkinci və sondan ikinci və dördüncü. Sondan ikinci söhbət bu ədəddən gedir. Siz aşağıdakı ədədi tapmışsınız. Çünki söhbət bu ədəddən gedir. Sondan ikinci ədədi 5-dir və dördüncü ədədi neçədir? 9-dur. 9-dan da 5-in cəmi olacaq cavabımız neçə? 14. Bəs əvvəlini verib, sondakını soruşsa, əvvəlini verib, buradan ədədin sonundan yox, məsələn əvvəldən soruşur. Və əvvəldən soruşsa onu necə yazılır yoldaş?